Binəqədi rayonu Fərman Məlikov küçəsi 3B binasında yaşayırıq. Səladin Məmmədov. Gördüyünüz kimi həyətimizdə uşaqlarımız oynamaq üçün heç bir şərait yoxdur. Bu binada, bizim binada 90 ailə hal-hazırda yaşayır. Qabaq binada 108 ailə yaşayır. Məktəb vaxtı, dərs vaxtı. Bu iki binadan hesablayın görə nə qədər uşaq buradan keçib məktəbə gedir. Maşınların əlindən səhər-səhər getmək çox çətindir. Əgər burada bu bina tikilsə, görün vəziyyət nə yerdə gələcək. Bunun girişi yox, çıxışı yox, həyəti yox. Nə qədər ağac əkmişdik bura, uşaqların oynadığı yer idi. Günlərin bir günü gəldilər, aldılar hasara. Bütün ağaçları qırdılar, məhv elədilər, başladılar tikintiyə. Özünüz baxın qanunu. Bura tikinti yeridir, burada tikinti olar. İki bina, bu bina arxadan Pasyolkanın uşaqları məktəbə gedən hamısı buradan hərəkət eləyir. Mən döyüş öfədürə bu həyətdə yaşayırıq. Fərman Məlikov küçəsində yaşayırıq. Bizim uşaqlarımızın oynamağa yeri yoxdur. Bax, kanalizasiya. O günləri bir dənə kişi də düşdü, qonşu kişi uşağı götürəndə. Bir dənə DSP-ni qoyublar üstünə, bir dənə kubik də qoyublar. DSP-yə yağış dəyən kimi çürüyüb gedir. Uşaqlar burada oynaya bilmir. Uşaqlarımızın oynamağa yeri yoxdur. Özün yıxlarsın trafik keç. Və ora bax, ora açıqdır. Ora uçur uje. Bina tikmək istəyirlər bura, binanı tikmək istəyirlər. 90 ailə yaşayır burada, 3 dənə bina var burada. 3 binanın uşaqları harada oynasın? Bax, uçur bura. Uşaqlar top düşür, uşaqlar yıxılır. O tərəf açıqdır. O tərəfə bugün gəlib oranı özlərindən olsa yazı yazmışdı, qaraldıblar. Özlərindən olsa taxtanı da vurublar ki, uşaqlar yıxılmasın deyə. Bizim uşaqlar harada oynasınlar? Oynamağa yeri də yoxdur. Müraciət eləmişik, şikayət eləmişik, şikayətimizə baxan da yoxdur. Biz neyinik, uşaqlar harada oynasın? Siz harada yaşayırsınız? Buranın hansı? Fərman Məlikov küçəsidir. Bakı şəhəri Binəqədi. Aysa. Bizi təzə burada adları dəyişdirlər. Bəs burada binanı tikən kimdir, hansı şirkətdir? Bilmirik, onu bilmirik biz. Hansı şirkətdir? Hansı sahibkardır, bilmirik. Bilmirik biz. Qardaş, bu binada da... Gözlə. Özür təqdim et. Allah rəhmət Rusan Namikoğlu qardaş. Bakı şəhəri Binəqədi rayonu 3B binasıdır. 90 ailəlik binanın, bu binanın yoldan başqa heç nə qalmayıb. Bu həyətdə uşaqlar oynamağa bir bacı yer qalmayıb ki, uşaqlar çıxıb bir oynasınlar. Bizim uşaqların burada oyun yeri var idi. Gəlib uşaqların oyun yerini tutublar, heç kim heç nə oynaya bilmir. O gün axşam burdan çəkiliş var, göstərərsiniz. Qayıt şub bir maşından az qalsın uşaqları basıb öldürsünlər. Ağaçlar var idi, ağaçları kəsdilər. Yerində neçə yıldır qalıb beləncinə, quru bir yerdən tikmirlər, nə də vermirlər istifadəyə. Şikayət eləmişik aşağı orqanlara, baxan yoxdur. Prezidentdən, icra başçısından xahiş edirik ki, özləri tədbir görsünlər bu barədə ki, belə olmaz. Yəni, bu boyda hamı şikayətçidir. Uşaqların onun yeri yoxdur konkret. Bizim həyətdə konkret uşaq oynamağa heç bir yer yoxdur. Ancaq bir dənə burada quyu yaradıblar, su yerini dəyişiblər, kanalizasiya yerini. Ağız açıq qalıb. Bu tərəfdə uşaq az qalsın, bax qardaş, çək, bax buradan. Buradan o gün bir uşaq düşübdür. Gəlib yalandan düzdülər, qoşdular, güyək nəsə eləyiblər. Ortada bir şey yoxdur. Baxın, nə qədər təhlükəlidir. Buradan düşən bir uşaq sağlam çıxar, yox, çıxa bilməz. Bütün 90 ailə burada qardaş. Ələ bir ki, qalıb bir dənə yol. Bizim həyətdə yoldan başqa heç bir şey yoxdur. Hamı da şikayət edir, hamı da sözünü çatdırmaq istəyir ki, gəlsinlər, baxsınlar, sabahları burada bir yaxşı yer düzəlsinlər, futbol oynamağa, park kimi cəmatın uşağı da qoyunasınlar. Bəli. Sağ olun.